Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Haber verdiğimiz kimi bugün saat 18:15 radələrində qanunsuz erməni silahlı dəstələri tərəfindən açılan snayper ateşi nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Əsgər Həmzəyev Əfqan Bəhram oğlu şəhid olub. Qafqaz Info haber verir ki, şəhidimiz Göranboy rayonunun Borsunlu kəndindəndir. 2002-ci il təvəllüdlü Əfqan evin tək oğlu olub və 1 il imiş hərbi xidmətdə imiş. O sabah doğulduğu kəndi torpağa tapşırılacaq. Allah rəhmət eləsin, amin. Allah səbir versin, ailəsinə yeri cənnət olsun, amin.